Deməli, 10 noyabrda 3 tərəfli bəyanat imzalanan zaman Azərbaycanın dövlət başçısı razılaşıb ki, Qarabağda yaşayan erməni əhali ilə Ermənistanın arasında Laçın dəhlizi olsun, 5 kilometr enində, 65 kilometr uzunluğunda və bu ərazidə Azərbaycanın suverenliyi ən azı bir müddət üçün məhdudlaşdırılır. O əraziyə biz hər hansı şəkildə müdaxilə etmirik. O ərazidə hər şey nəzarəti Rusiyanın sülh rəmları həyata keçirdir. Dəhlizin mənası budur ki, o ərazi beynəlxalq hüquq baxımından sənin olsa da, amma sən müvəqqəti olaraq o ərazidəki suverenliyini kiməsə verirsən. Artıq ora hər hansı şəkildə müdaxilə etmirsən. Bax, ona görə biz indi təkid edirik ki, Azərbaycan Laçın dəhlizində gömrük postu qoysun, sərhəd postu qoysun, qoya bilmir Azərbaycan tərəfi. Nəyə görə? Çünki məhz razılaşmanın elə mahiyyəti budur ki, bu dəhliz müvəqqəti olaraq ən azı bizim yurisdiksiyadan çıxır. Azərbaycan tərəfi özü könüllü şəkildə razılaşır ki, bax, bu 5 kilometr enində, 65 kilometr uzunluğunda olan ərazidə Azərbaycanın qanunları müəyyən müddətə qədər işləməyəcək. O ərazidə baş verənləri Rusiya ordusu tənzimləyəcək. Amma Naxçıvana bizim keçəcək yolumuz 10 noyabr 3 tərəfli bəyanatında kommunikasiyaların açılması kimi adlandırılıb. Azərbaycan ərazisindən Ermənistana və Naxçıvana kommunikasiyaların açılması öhdəliyi götürülüb. Orada dəhliz söhbəti yoxdur. Lazım idi mi bu? Əla olardı olsaydı. Kaş ki, vaxtında həmin o 10 noyabr 3 tərəfli bəyanatı imzalanan zaman İlham Əliyev, o sonradan Azərbaycanda ictimaiyyətin qarşısında populistcəsindəki Zəngəzur dəhlizi, Zəngəzur dəhlizi deyirdi, o zaman demək lazım idi onu. O zaman israr eləmək lazım idi ki, Laçında dəhliz varsa, Zəngəzurda da, Mehridə də deməli olacaq dəhliz. Bərabər olmalıdır bu status. O zaman məqamında Azərbaycan ordusu, belə deyək ki, onsuz da düşməni tam məğlub elədiyi bir məqamda israr eləmək lazım idi ki, Laçınla Zəngəzurun statusu eyni olacaq. Dəhlizdirsə, ikisində dəhliz, kommunikasiyaların açılmasıdırsa, ikisi də kommunikasiyaların açılması. Mən buna da razıyam ki, eyb yox, dəhliz deyil. O zaman Laçında da dəhliz olmur. Kommunikasiyalara imkan verir, şosse yolu ilə nə istəyirlər, gəlirlər, gedirlər. Amma bizim ərazimiz və bizim orada sərhədçimiz də var, gömrük xidmətimiz də var. Necə ki, Zəngəzurda Ermənistan israr eləyir və Rusiyaya da qəbullətdirdi. İndi bu Soçi görüşündə Azərbaycan da de facto bununla hesablaşdı ki, Zəngəzurdan keçəcək kommunikasiyalar Ermənistanın suveren ərazisindən keçəcək və həmin ərazini Ermənistan heç kimə vermir, yurisdiksiyasından da çıxarmır.